Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Tovuz rayonunun Əyyubulu, Aranqovlar, Aşağıquşçu, Köxanəbi avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtəc məlumat yayıb. Sərəncama əsasən 31 min nəfər əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən Əyyubulu, Aranqovlar, Aşağıquşçu, Köxanəbi avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 15,8 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb.